Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bakı Beynəlxalq Avtovağzal Kompleksi Novruz Bayramı günlərində əhalinin nəqliyyat xidmətləri ilə keyfiyyətli və davamlı şəkildə təmin edilməsi üçün mart ayının 15-dən 27-sinə kimi gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcək. Bizim media xəbər verir ki, sərnişin sıxlığının qarşısını almaq üçün xəttə lazımi sayda əlavə avtobus buraxılması təmin ediləcək. Bundan əlavə, sərnişin axınının çoxalması nəzərə alınaraq, koronavirus pandemiyası ilə əlaqədar avtovağzal və avtostansiyalarda avtonəqliyyat vasitələrinin, eləcə də gözləmə zallarının, xidmət otaqlarının, mədəni-məişət və sanitar gigiyenik təyinatlı sahələrdə gündəlik dezinfeksiya tədbirlərinin davamlı olaraq aparılmasına nəzarət gücləndirilib. Qeyd edək ki, bu barədə trendlər rəqəmsal inkişaf və nəqliyyat nazirliyindən bildirilib.